Azərbaycanda hər zaman müxtəlif etnik və dini qruplar arasında anlaşma və sülh mövcud olub. Bu fikirlər dinlər arası tolerantlıq və mətbuatın rolu mövzusunda Bakıda keçirilən beynəlxalq konfransda səsləndirilib. Qeyd olunub ki, bu mənada Azərbaycanın təcrübəsinin öyrənilməsi Avropa üçün çox vacibdir. Rəsmi şəxslərin, diplomatik korpus nümayəndələrinin, jurnalistlərin, beynəlxalq ekspertlərin, tələbələrin iştirak etdiyi konfransda dinlər arası tolerantlıq və medianın bu sahədə oynadığı rol barədə çıxışlar dinlənilir, müzakirələr aparılır. Azərbaycanın bu sahədə böyük təcrübəsi var və illərdir ki, Azərbaycan mətbuatı, Azərbaycanın tolerant mühiti, Azərbaycandakı multikulturalizm və ən müxtəlif dinlərin bir arada yaşaması ilə bağlı bir çox, deyərdim ki, tədqiqat səviyyəsində nümunələr ortaya qoyublar. Azərbaycan, bilirsiniz ki, qərb və şərqin körpüsüdür. Azərbaycan hər iki qitənin birləşdirici funksiyasını illər boyu öz üzərinə götürüb və bu istiqamətdə də Azərbaycanın böyük təcrübəsi var. Əlbəttə, kütləvi informasiya vasitələri bu sahələri işıqlandırmaqda bir çox eyni zamanda öhdəlikləri də var. Bu öhdəliklər ondan ibarətdir ki, obyektivlik hissini itirmədən bütün dinlərin Azərbaycanda birgə yaşayışının, mən deyərdim ki, bir çox ölkələrlə müqayisədə ideal münasibətini ortaya qoymalıdır.